31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı ilə əlaqədar Azərbaycanda 5 gün iş olmayacaq. 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və 1-2 yanvar Yeni İllə bağlı bayram günləri elan edilib. Müvafiq olaraq 2022-ci il 31 dekabr və 2023-cü il 1 yanvar tarixləri şənbə və bazar günlərinə təsadüf etdiyindən Əmək Məcəlləsinə əsasən iş və istirahət günlərinin yeri dəyişdiriləcək 2023-cü il 3 və 4 yanvar tarixləri qeyri-iş günü olacaq. Beləliklə, yeni ildə 5 gün ardıcıl qeyri-iş günü olacaq.